Prezident İlham Əliyevin rəqəmsal ticaret qovşağı kimi Azərbaycanın mövqeyinin gücləndirilməsi və xarici ticaret əməliyyatlarının genişləndirilməsi ilə bağlı imzaladığı fərman qeyri-neft sektorunun yüksək inkişaf tempini qoruyub saxlamaqla onun ixrac imkanlarını genişləndirmə və rəqabət qabiliyyətini daha da artırmaq. Elektron ticaretin hüquqi və infrastruktur bazasını beynəlxalq tələblərə uyğunlaşdırmaq, regional əhəmiyyətli rəqəmsal ticaret qovşağı kimi Azərbaycanın aparıcı mövqeyini bu əsasda daha da gücləndirmə məqsədi daşıyır. İqtisadi İslahatların Təhlili və Kommunikasiya Mərkəzinin icraçı direktoru Vüsal Qasımlı hesab edir ki, bu fərman Azərbaycan ixracatçılarına daha az vaxt və resurs sərf etməklə, eləcə də heç bir bürokratik əngəl olmadan birbaşa xarici tərəfdaşları ilə ticaret həyata keçirməyə imkan verir. Bununla ölkədə istehsal olunan malları elektron ticaret qaydasında təqdim edən ixracatçıların ixrac əməliyyatlarını həyata keçirmək üçün tələb olunan bütün növ icazələrin elektron qaydada bir pəncərə prinsipi ilə əldə olunmasına platforma yaradılır. Fərmanın mahiyyəti ondan ibarətdir ki, biz işimizi iki istiqamətdə quracaq. Birincisi, Azərbaycandan ixracın elektron onlayn qaydada vahid pəncərəsi yaradılır və bu o deməkdir ki, ixracla bağlı kontrakt olduqda Azərbaycan ixracatçıları məhz rəqəmsal ticaret qovşağına müraciət etməklə bütün lazım olan sənədləri, o cümlədən baytarlıq, fitosanitar, mənşə sertifikatı, uyğunluq sertifikatı, digər sənədləri ticaret qovşağı vasitəsilə rahatlıqla əldə edə biləcəklər. Fərmanda nəzərdə tutulan işlərin ikinci istiqaməti Azərbaycanın rəqəmsal ticaret qovşağı üzərindən elektron imzaların tanınması ilə bağlıdır. Fərmana əsasən İqtisadi İslahatların Təhlili və Kommunikasiya Mərkəzi, Xarici İşlər Nazirliyi, Asan Xidmət və digər qurumlarla birlikdə elektron imzaların tanınmasını daha asan, daha şəffaf, daha qısa yolla təqdim edəcək. Elektron imzaların tanınması ölkəyə sərmayə axınını genişləndirəcəkdir. Çünki artıq ölkəyə investisiya yatırmaq üçün sahibkarın bilavasitə Azərbaycana gəlməsinə ehtiyac yoxdur. O elektron imza istifadə etməklə, o cümlədən asan imzanı istifadə etməklə qısa bir müddətdə məhz ticarət qovşağının üzərindən bütün bu əməliyyatları həyata keçirmək imkanına malik olacaqdır. Fərmana əsasən, rəqəmsal ticaret qovşağı İqtisadi İslahatların Təhlili və Kommunikasiya Mərkəzinin Az Export Az portalı nəzdində yaradılacaq. Xatırladaq ki, ötən ilin dekabrında dövlət başçısının sərəncamı ilə yerli malların ənənəvi və yeni bazarlara çıxarılması imkanlarını artırmaq və beynəlxalq bazarlara inteqrasiya prosesini sürətləndirmək məqsədi ilə ölkədə istehsal olunan mallar və onların istehsalçıları barədə məlumatları əks etdirən Az Export Az internet portalı yaradılıb. Portalın son 2 aylıq fəaliyyəti onu göstərir ki, xaricdə Azərbaycan məhsullarına çox böyük tələbat var. Portal vasitəsilə ölkədə istehsal olunan məhsullara görə hər həftə 10 milyon Amerika Birləşmiş Ştatları dolları həcmində ixrac sifarişi gəlir. Ümumiyyətlə, portalın fəaliyyətdə olduğu yanvar və fevral ayları xarici ticarət dövriyyəsində ciddi artımla yadda qalıb. Natəvan Babayeva, Xəbərlər.